Həmən gün bu ərazidən keçən 04 markalı avtomobildə olan Xəqanidən başqa iki şəxs. Öncə Zəfər bəy, sizi dinləmək istəyirəm. Saat neçədə bu ərazidən keçdiniz? Biz valla saatı dəqiq deyəmələm, çünki saada baxmamışam həmən moment. Biz keçmiş getdik sərhəddə, bizi səhər-səhər bıraxmadılar. Haradasa bir 15-20 dəqiqə gözlədik hər bir şeyin qabağında. Sonra gün ortadan sonra qayıtdıq abedə biz. Getdik Bəhramtəpənin quruğunda, çörək yedik. Saat 2-yə qalmış, 2 belə gəldik, getdik sərhəddə. Getdik oradan qeydiyyatımızı götürdülər, maşınımızı yoxladılar, vəsiqə ilə qeydiyyat aldılar. Bir əsgər də mindirdilər yanımıza, keçdik sərhəddə işləməyə. Biz Melorasiyanın maşını gəlməyincə, yəni bizim o hadisədən xəbərimiz yox idi. Bəs nə vaxt bildiniz ki, burada 11 yaşlı bir uşaq idi? Saat axşam tərəfi olardı da. Suyu kəsdilər şuluzdan. Soruşdum ki, müəllim, niyə kəsirsiniz? Dedi, uşaq batıb kanalda. Sonra əsgər, biz işimizi qutardıq, kameranı elə bağladıq panoya, kablosunu atdıq içəri. Ki, yəni bu montajı biz eləmirik, yəni o bizə aid deyil. Yəni kameralar işləmir? Bəli, bəli, işləmirdi kameralar. Kameraları neçə müddət əvvəl qoşmuşdunuz? Daha doğrusu, quraşdırırdınız? Bağlayırdıq da, üstünə yəni direllə bağlayırdıq. Generatoru xodlayıb, tok sistemi ilə bağlayıb, generatoru kablosunu içəri qoyub, panolu bağlayıb, çıxdıq açarına. Sonra əsgər var idi, biz zəng edən. Dedik, gedək qapını açmaq lazımdır. Dedi, mən zəng eləyib tapşırıram, açacaqlar. Mən bunlarla gələcəm. Biz də qayıdıb oradan gəldik. Biz yan dedik ki, biz də bir insan kimi, müsəlman kimi bu kanalın qırağı ilə gedək. Gedəndə bir qadın bizə əl elədi, xanım. Yanında da bir velosipedçi oğlan var, cavan oğlan. Saxladıq, qadın maşını arxa qapısını açdı ki, mən bu maşından geyirəm 5 turbanın qabağına. Oğlan qayıtdı ki, tanımadığım maşın, neyə minirsən maşına? Qadın qapını örtdü, biz getdik həmən 5 turbanın qabağına. Getdik, gördük prokurorluğun adamları, polisdən, fövqalarda. Getdik, ordu. Biz də bir vətəndaş kimi, yəni biz də insanıq da. Getdik ki, biz də bir maraqlanaq görə, harada batıb, kim batıb. Amma siz təkrar geri qayıtmışsınız. Çünki uşağın yaxınları sizi görüb bu ərazidə. Təkrar gedib qayıtmanızın səbəbi nə idi? Biz ABD gedib qayıtmışıq burada işə. Çünki iş yerimiz buradır. Yəni uşağın haradasa 3-ə qalmış ailə bilib bura gəlib 2-dən sonra. Siz qalmışıq sərhəddə. Orada qeydiyyatımız da var. Çünki girişimiz var. Orada gedib baxa biz, yəni baxsaz, yəni giriş də var, çıxış da var. Saat neçədə girib, neçədə çıxmış orada. Siz səhər saat neçədə gəlmisiniz? 9-dan sonra gəlmişəm. 9-dan da sonra, yəni Rasim gəlibdir. Yəni bu ərazidə yoldan keçəndə heç kəsi görmədisə? Yox, biz görməmişik. Yəni 9-dan sonra gəlmişik, gedib aynı önü materialımızı götürüb getmişik sərə. Siz bilirsiniz də, o maşın uşaq itəndən bir gün sonra başqasının adına keçirilib. Keçirib deyəndə o Fəqan deyilən şəxsin uşaq xəstə olsun getdi, mənə sürmək üçün davinus verirdi. Mən də həmin vaxtı və onda bildim ki, asan xidmətdə vəsqənin vaxtı bitib, hamısı sənədlərin maşındadır. Getdim ora, mənə adına davinus keçirəmədilər. Keçirdim atamın adına, sonra tez onun səhərsi gündə getirdim, getdim ailəm. Yəni, sırf o avtomobili idarə etmək üçün oldu da, burada bir başqa məqsədə olmadı. Ümumiyyətlə, bax, bura neçə müddət idi gəlib gedir? Biz bura 5 aydır bu yolu gəlib gəlirik. Bu 5 ayda belə sürətlə avtomobilin keçməsi, getməsi, gəlməsi. Yəni siz mənə deyə bilərsiniz ki, burada orta sürət. Çünki bir versiya da var ki, uşağın hansısa avtomobil tərəfindən vurulması. Xanım, biz də yəni bu kənd içində biz də yəni uzağa 40-50-dən yuxarı maşın sürməmişik burada. Yəni başqa bir maşın sürətlə keçə. Mən onu görməmişəm, yalan deyirəm. Çünki hətta sizin avtomobilin belə çox sürətlə keçməsi haqqında danışır. Bu yalan söhbətdir. Həmin gün yalan söhbət. Yəni bu avtomobil maksimum 40-50 sürmətdən, yəni ondan yuxarı sürətin sürülmə olmaz. Yüksək sürəsi maşındır o. Hər yanı stoykalar da köhnə maşındır o. Plusa veş olur onun baqajında, generatorumuz, direlimiz, nə mad boynuyub.